12 iyul Tovuz hadiselerinden biridir. Məhz bu hadiselerden sonra çok şey değişti. Tovuzda tökülen şehit kanları bizi bir daha silkeledi ve yeniden ayağa kaldırdı. Polat iradeli, Polat ruhlu generalımızın ölümü ise bizi bir yumruk kimi birleştirip yeniden mübarizaya seslendi. Biz de öz növbəmizdə bu mübarizənin bir parçasına çevrildik ve haqq işimizi sona da təbliğ etdik. Qarabağnamı da elə məhz bu səbəbdən, tarixi bir zərurətdən yarandı. Biz bu zərurəti dərindən dərk edərək bir Qarabağlı, ən əsası isə bir vətəndaş kimi üzərimizə düşən vəzifəni yerinə yetirməyə çalışdıq. Və illərdən bəri sanki biraz sönməyə doğru gedən vətənpərvərlik hissinin alovlanmasında təbliğatçı olduq. Bu bir il ərzində çox şey dəyişdi. Bir sözlə, Qarabağnamı hamımız üçün düşərli oldu desəm, yəqin ki, yanılmaram. Kanalımızın daimi abunəçiləri yəqin yaxşı bilirlər ki, biz artıq dəfələrlə bu kanalda bir neçə video paylaşmışıq. Bu videolarda biz 1-ci Qarabağ müharibəsi dövründə Füzuli rayonunun Yuxarı Veysəlli kəndinin keçdiyi keşməkeşli tarixi dönəmləri, eləcə də bu mürəkkəb tarixi dönəmlərdə öz doğma torpağını qəhrəmancasına qoruyan igid el oğullarımızın döyüş yolundan bəhs etmişik. Onların hər birinin keçdiyi bu döyüş yolu ayrıca bir qəhrəmanlıq dastanı hesab oluna bilər. Bugün artıq demək olar ki, torpaqlarımız azaddır. Lakin biz hələ də bu yerlərə sərbəst şəkildə gedib gələ bilmirik. Ancaq bütün bu çətinliklərə baxmayaraq, biz inanırıq ki, tezliklə bu doğma torpaqlara gedib istədiyimiz yerləri ziyarət edə biləcəyik. O gün isə uzaqda deyil.